Salam mənim əzizlərim. O deyirdi sizə, Moskvaya nə vaxt gələcəksən Fərdə? Bir dəfə də Moskvaya gəl də, sən bir dənə yerində gör qardaşların nə edəcək. Yerində deyirəm, vaxtını da, saatını da. 19 dekabr 19.00 Vernadski Kongres Mərkəzində. Yaxşı tanıyırsınız. Gəlin, ayın 19-u 19.00-da Vernadskini sözün yaxşı mənasında dağıdaq. Tək sənə qulluğuzdayam. Möhtəşəm olacaq, çox güləcəyik. Gözləyirəm. Qonşuduyum. Mən qonşuydu. Mən marketə nə işim var? Mən marketə nə işim var? İliştirəsən məni, iliştirəsən məni, uşaq uzun əsrət qoyasən məni. Pupsik, onsuz da heç yerə gedə bilmirik də. Bir dəfə marketə gəlmişik. Mən evdəyəm de. Mən bu marketə gəzməyəm. Sənə dedim ki, timsahlı göldə mən üzürəm. Bu o demək. Dəyək görür. Merhaba. Sən marketə girməsən. Ana şey deyə, gedə Moskviya, gedə İstanbula, AVM-ni söhüt dağıt, bura yox, səni məni bura çağırmadın, məni bura çağırmadın. Yaxşı, da Pupsik, yaxşı. Zəhmət olmasa mənə şokolad çəkib gətirərsiniz də. Miyəm gözüm üstə xanım, xasından çəkim, 55 manatlıqdan çəkim. Yox, 120 manatlıqdan çəkim. Miyəm gözüm üstə. Hacı, gedirik, Mən 55 manatlıq nə yiyorsun sən? Xanım ditdi, nə? Həli xanım çox yedir, 55 manatlıq nə yiyorsun, dağıtma da. Şubası var mı, maşın krediti var, nəqarsan, çıxımına gedək, onlar çıxımına gedək. Mən üzr istəyirəm, sənə başıma dönüm. Xanım düz deyir, deyə nə? Bəlkən bunun elə axşam padruqalar zadı gəlir. Qoy ləzzətli şokoladdan verim, deyə nəsə? Bir dəyəndir. Biz kvadrat qaldıq. Necə şokolad? Onu ev alırlar. O 55 manatlıq ev alırlar. Bizimki nədir? Piretka şokoladdır. Çayımızı içdi, içdiyimiz içdi, qalan qoyduq hala deyir və səlam. Nəyəsən o? O bilirəm ki, problemsən. Bax, Taylos. Bax. Ola. Bez. Bax, Taylosdur, bezlərdir bunlar. Dayı da öyrə girən bezdir. Ay, can! Ay, can! Dayı! Söndür, ha. Dayı, dayı! Dayı, dedir, ha. Ağzını o tərəf elə, ağzını o tərəf elə. Mənim ağzım. Sən ağzını neyin? Telefonun ağzını o tərəf elə, sən onu o tərəf elə. Görsən başımdan oynasın. Görsən, mən marketə nə işim var? Mən sürtür görmüşəm, nəyə mənim? Mən maşında oturam, sən nə bazarlığına etkə? Ay, can, ay, can! Düzən ya! Həy, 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 Pərdən açmıyaq da. Ha? Pərdən açmıyaq da. Yoxub, ben... Dedim ki, başqa adamı tanımıram. Sən get. Get, sorusa, əminsən, müştürüksa da verir. Gör, nə deyirəm, tamam. Mənə 500 manat pul lazımdır. Aynaxırı. İndi gəlsən, aynaxırı verəyəm. Yaxşı. Yaxşı. Aynaxırı. Hə. Yaxşı. Şirləlik sənə, get. Pərdən açmıyaq, pərdən açmıyaq. Yaxşı. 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 Bu stres, mənə sən şəkər edirsən. Yaxşı, şəkər edirsən. Yaxşı, yaxşı. Məliyyəm, şokolad tuzu gətirdim. Tuzu gətirdim. Hə, çox sağ olun. Sizdə hazır yarpaq dolması olur? Bəy, nöş olmur, elə bizdə olur, deyə nə o? Hə, verərsiniz də ondan da. Məyə gözüm üstə. Abi, sən nə qarşısan, sən reis işdirsən burada. Tap-tap gedib gəlirsən. Yarpaq dolma nə deyirsən ki, hazırın, nə deyirsən? Sən üçün oluram da, Pupsik. Həna, belə qavda hazır mənə. Məni bağışla kifayət. Gətirmə. Məni bağışla kifayət. Mən kifayətin qədrini indirirəm. Mən kifayətin qədrini indirirəm. Ay kifayət. Kifayətin bu yay nərdivan əlindən düşmədi. O sardaq sənə bu sardaq mənə tələk yarpaqları yığdı, vurdu kola puturkasına ki, mən qışda ona deyəm, mənə bir dənə yarpaq dolması pişirsin. Amma sən burdan... Qavda, mənə...
Mən kifayətin qədrin biləyəm, amma indi yox. İndi bir dəqiqə qədr biləməyə vaxtıdır. Pupi, niyə elə deyirsən ki, onun yanında qovrulmuş ləpə də qoyacam da? Ova, ben məni didərgin sanırım o qovrulmuş ləpədir, bax. O zubaskıya batırılmış meyvə var, ha. Ben mən uşağın üzündə görmürəm o meyvəyə görə. Əlimə bir dənə imkan düşündə gizlin bağı bitişdirəyəm, misal narratım. Məllim, mən çox üzr istəyirəm. Necətdi dana əti var, təzə kəsilib. Dana deyirəm, eysəyə məllim, babi. Bilən necətdi danadı məllim. 10 kilo çəkim gətirim də. 10 kilo? Sən dananı gök gət buradır. Mənim gözüm üstə, bir dənə görüm, qəssab kəsməyibsə gətirir. Mənim başıma bəlasan, mənim başıma bəlasan sən. Mənim başıma bəlasan, tez elə, nədir? Ha, Mürşü, bu, nə varsan, varsan. Bak, kirayişinle geldi çıtayı bura. Götür ha telefonda. Telefonda, ben sana aktarmıram ha. Bu, yok ha. Ha, daha halledeyim. Benim markette ne işim var? Benim markette ne işim var? Yaşından pupçikten. Ben sana ne demiştim bu evi verende ha? Ne ol, verin. Senden ne karşı vermiştim? Ne karşı vermiştim? Sen demiştin ben bu evi aileye verende ha. Ha, ne olur? Aile süsasıyız. Aile de. Aile süsasıyız. Aile süsasıyız. Aile yeter olur. Bu. Bir pazarlığa gelmiş. Aile pazarlık da böyle yeter olur. Yok ha. Hansının evinin dükü satır ki, leşeyi net kadar çifte gitsin markete. Hansının? Ben pazarlık da eləmişim, aləm gəlmişim, alət də bu, uzaqdır neyəsən? Alət seləmi, ben səndən 7 aydır eləm ki, o toy kaçı düzü verin, mən baxım da. Nə ola, ver, baxım, mən rahat olum adam. Hədi pandemiyada toy eləyəmədik, ha? Yox, ha. Beyliyərik verərəm, baxarsan da. Mən alət. Mən verim sən evini kirayı. Şu da ay bay pullanı, hiç kirayı. Ha, yox, alətsiz, alət öldü. Mən bax, mənim evim boşaldı. Mənim bir şey, ev kirayışın lazımdır. Alət, yox, ha. Deyək, qonşular hamısı şikayət edir. Rahat baş deyə bilərəm, elə. Rahat. Sən rahat baş deyəm, qorma, mən buradayım. Dədəm, olsun sən. Hə, yox, kesin dəfədə başını çox dedim. Dədəm yuxumda lombasını ötüpürdü üzümə. Yox, ha, baş. Deyək, qonşu, gecə vaxtı... Sirən zədən, bura şeylə başlıq olsun, nə söyləm? Gecə vaxtı şeyləmişsiniz, qəliyan zakaz eləmişsiniz. Qəliyan sizə gəlib, şey... Kapuzu səhv salıb, Nüvar xalanı durğuzub yuxudan gecə baxdı. Arvada deyir ki, soğur-soğur sönməsin, soğur-soğur sönməsin bu evi. Ailə, ailə gecə, mən şey, qəliyən zəqqəz elə, mən anladım. Yox, yox, ailə. Hədi, bildi, dedin. Yox, ailədir bu, yox, ha. Gecə üçdə qəliyən sifariş edəm sənə. Hə də, Ponçik, padruqam gəlmişdi də, qəliyən sifariş edəm. Gecə? Hə. Yəkişi qıra. Onu qır. Onu mən sifariş eləmişdim, gecə 4-də könlümə verir ki, bu qəliyanı məmdən tüstür edəsən. Sən sifariş eləmişdim. Sən kim Allah sənə? Yox, ağa, bu sifariş eləyir. Mən axrandan soruşmuşam, sən heç evdə qalırsan, ha? Axran mənə deyir ki, o axşam 8-də gəlir, gecə 3-də çıxır gedir. Yox, elə bir simələ gəlir. Ailəsən qal evində də bir gecə, bir gecə yatağı da, bu. Sən mən güdürsən. Sən qarəcə evi kira verir, 3 gün içində günə verir. Mən qarəcə, mənə belə ev lazımdır. Mənim evimi boşaldım. Mən, sən bilsən ki, hamısı mənim adım adı da, hər şey mənə gəlir. Siz nədər ailəsiniz? Bu evdə qaz işləmir, eləmi? Qaz bura gəlmir, bu ay. İşıq da 2-3 manat yazıb. Sizdə boğuluza gəlib su, 70 manat əkdatma. Nə qarşı, boşa sürün sahibdə. Mənim evimi boşaldı, boş gördüm. Sən qadam, sən çox öncə... Məllim, dolmağızı gətirdim, Məllim. Sən buradasan, ha. Sən buradasan, ha. Məbir, ha. Yəni, fabrikat dolma yiyirsiniz, eləmi. Bunu buralar, eləmi. Onun yerini yiyirik də. Mənə deyirsən biz ailəyə. Ailə yəni fabrikat dolma nə yiyir? Başı pişirsin də səhə dolmada. Mənə bax, evi boşaldın. Evi boşaldın. Bir şey daha, dolmanı pişirin. Özüm də dolma pişirin. Dolmaya görürsən, ha. Mənim marketə nə işim var? Evi boşal. Ala, şu. Hadi aileye. Ha, işte. Koy, abonizadı uşak uşak tırsın. Buyurun. Hadi. Koy, merhaba. Koy, merhaba. Uşak uşak abonizadı tırsın. Kolun koşu yüzümü zırma. Hadi, biliyorum. Yok, abi. Evde tam. Yok, abi. Gel, gel, çekil. Ha, yok. Metalik gözleri yedik. Ay, Pupçik, sən açarı verdin, getdi, o da apardı, bizim əşyalarımız qaldı evdə. Əşyə dənə, iki dənə spartin idi, bir dənə dezodorantdır, bir dənə mentonlu saqqızdır, əşyə var orada, bəhəm ana. Əşyə var, əşyə var, əşyə. Məllim, üzr istəyirəm, qəşəyə bilək. Mən səni pis vuracam, ha. Mən səni dedim, sən buradasan, əşyəm. Sən alverin, sənin yoxdur, yükülürsən mənə, var da, normal ol, nə deyir? Xanım dittənə. Nə dittənə? Xanım dittənə, bir Mən orada qəşək naqqa balığımız var. Gətirim onu, naməsliyyətdir. Asatirin gətirin. Naqqa balığı. Belədir. Asatirin gətirin, mənim gözüm üstə. Gəl.
Gel. Gel lan dostu gel. Gel çoban gözü. Mən demem. Gel. Hı, bak. Mıkı. Sen mıkı. Mıkı. Çıvayet dedin uşağı tara koyacağım, koydun. Ada sen burada ne gezin? Mene bak. Sen böyle rahatlaşmışsan ki ya. Günün gün orta sağa bu kara kızının gelmişsen marketi pazarlık elime ya. Etim. Gördün mü sana dediğim? Ben gördüm mü sana dediğim? Mıkı. Hacan. Sen ne mi? Sen bana deme, sen buna deme. Bana ne diyorsun, buna deme. Ben ona ne diyeyim, ben ona ne diyeyim? Otur. Ben bazımın yanında. Dem. Her şeyde başın yanına çeşmiyor. Dem diyor ki. Nasıl fikirdeyiz? Nasıl fikirdeyiz? Sen nasıl tanış olduk? Ben sana dedim evliyim. Dedin o evli tarafı mənlikdir. Şimdi sənlikdir. Bir şey fikirdeyiz dedin. Dikarı. Şüvayet. Sen bilsen ki mənə qədər təmizəm. Mən ləkə götürməyəm bir adamım. Lap elə. Neyse bu an. Fikirdeyiz. Sen nasıl şüvayet? Sen nasıl yasak dökək? Sen her şeyi açıp dökün. Sen bir yere kadar. Hemen. Sen bu yaşayış diyor la. Ponç. Yaşayır ha. Dene açıp dökün. Allah da Allah da ne görürüm ne zalladın. Ya bize ne derdi? Ponç. Ay yok sana açadım. Ben hem Arap'ta ne mi? Hemen bana di sözü bir. Di sözü bir. Burak ne Arap? Arap ne deyim? Dinen ki kömeğe ihtiyacı olan adam var. Gelmiş ama onun için pazarlığa. Yaşı sen pandorum tanı yedim sen. Eşidir ha. Koymadın bir tane sir kalsın. Koymadın bir ne sevişler. Ha bu ya ihtiyacı olan. Ehtiyacı olan bir adam var. Elə bir ki, biz bunu ona aparırıq. Bu ne? Ha. Daha ürəyindən. Sən. Hələ? Keç onu görün. Mıkı. Hadi. Deməli sən... Sən bunu damarına toxun. Kömək edirsən, ha? Mənim bilmirsən, pulum elə belə gedir də. Dün gəlsin gözü ilə görsün. Öpürəm sən. Subut olsun. Sən 500 manat istəyirdin. Hadi şey. Sən can qağaylar yığma bura. Sən can, dən sənəri yeyləmə buranı, eləmə. Götür. Hala gedim mən. Ha, bu da düşdü kürə yığın onu. Yaxşı, özünü alın, Hayır. Hamur. Ha. Ha, mən sən başı odam, mən getdim fikirləşdim, heçsən. Ha. Olsa, verəcəm o uşaq aboyu zacıracaq, heçsən. Elə qalırsınız da, üzüm gözüm dövləşir. Ev yox, demirsən ailəsiz. Siz ailəsiz deyil mi? Ha? Ne ailə? Ne ailə? Ne ailə? Ne ailə? Ne ailə? Sen ne ailə? Abi abi ne? Ya! Dayı da ay kiraya ev! Ayla, kiraya ev! Evin kan seyini, bacı, la, bacını kapıya, bacı oğlu! Yaş, bacının padrugasını düzelip. Mıkı? Ailəri dün deyə qədər, nə ailə? Mən tanım amını mı ki? Mən başımı xarab edim. Bir yaxud demən siz ailə susam. Yox, ailə deyil. Ailə, mənə bax, mənə fərq yox deyə, ailə olucu olmaz. Əsas səhsiz gəlməsin. Mənə bax, ara, qalın evdə. Ailə axı görüşəri. Kifayət, evin yıxılsın. Mıkı, kirayə evdə tutmuşsan. Sən bilirsən, mən təmizəm. Yox, mənim təmizliyimi bilirsən sən. Ya ben o kadar temizle... Bir dakika, var, bu variantım var. Ben açıyorum. Yok, yok. Bir tarafta ne açıyor? Şuan, diyelim sana. Ya uyanın ya bir anı. Bir de bunu fikrini alın diyelim sana. Şefet Ali, bu böyle gitmiyor. Siz kimse bu yaşayış diyor. Yaşayış deyip böyle de. Ne açıp tökürsen? Dinleyin ki, kömeğe ihtiyacı olan adam var. Onlar kalır kvartirantta. Senin ben soyutma yumurtamı da yedim. Ama sen koymadın bir tane sihir. Sen o sanal solal var. İmkan vermedin sen. Bu ihtiyacı olan adam yok. Tansı yok aparatıya. Ona ben iki bir tane kvartrant da tutmuşam da o kalır da. Sen. Ha. Ben bilmiyorum sen. Ben bileyim. Ben bileyim. Ben pulum bileyim. Böyle işlerin de var. Benim ara çok işlerim var. Burası o öğrenden sonra ortaya çıkacak. Hala onu sen bilmiyorsun. Yaş. Kakağını git. Bir tane. Kakağını. Yaş. Kafesi yiyin kakağını. Geç canım, gel demeye kalın. Abi de kömeği eliyle. Avraya başka da var. Yüreğine kurban olsun ki. Geç canım, gel demeye. Gel demeye. Bazı bana hesaplaşsın, ben gece bir şey yapayım. Hadi. Ayla kurban, 500 manatı bir tane ben. Bu ayın akırı ne? Sen 500 istiyorsan ben. Ha, kurban olalım. Öpürem seni. Ben de seni. Öpürem, sen o 500'ü yedin. Öyle bir şey senin cibinde dur. Ama ayın akırı kaçtıyorsa. Sen mazen gel ha. Gör mazen çata ya. Öpürem seni. Aynı ahırı. Aynı ahırı. Öpürem. Öpürem. Bacım baka.
Başım paka. Sen kurtardın. Mənim marketdən əşim var. Yox, mənim market. Mən strukturu qurmuşdum da. Bax, bu ailə bazarlığıdır. Levinin bazarlığı belə olmur. Levinin bazarı nə tər olur? Blokun qabağındakı market var. Oradan 4 dənə yumurta, bir də yağ çıxdı evə. Vəssalam. Bu ailə bazarlığıdır. Məlli. Asatrini gətirdim. Mən sizdə elə alver yoxdur ki, mənə yükülürsən. Mən nağayrım tay, mən neyinə var məllim? Mənim də qulluq eləm, yaxşı. Didin gətirdim. Yox, qulluq eləm, yaxşı. Məyə gözüm üstə. Yaxşı, bax, bir dənə vuracam, o qaşların tökülə yəyək. Gedin məllim. Yaxşı, gedin. Axırın nəfə olsun. Yaxşı. Yaxşı da, Pupçik. Aqara kişmiş, aqara kişmiş. Gəl, getdik. Qara kişmiş yaxşı idi, amma adamı şəkər eləyir.